Hər vaxtınız xeyir. Dünyada və əlaxsusda ölkəmizdə son günlər koronavirusa yoluxma faktı xeyli dərəcədə artıb. Elə bu məqamda istərdim ki, sizə ölkə ərazisində COVID-19 ilə bağlı son məlumatı çatdırım. Belə ki, yeni yoluxanların sayı 2075, yeni sağalanların sayı 1139, bugün keçirilən test sayı 13213, koronavirusdan ölənlərin sayı isə 20 nəfərdir. İstərdim bu haqda daha ətraflı bizə məlumatı studiyamızın qonağı, təbibin yoluxucu xəstəliklər üzrə işçi qrupunun rəhbəri, infeksionist Vasif Əliyev məlumat versin. Xoş gördük Vasif müəllim. Doktor, istərdim ki, bu son statistika haqqında fikirlərinizi bildirərsiniz. Son günlər artıq rəqəmlər 2 rəqəmli yox, 4 rəqəmlinin üstündədir, 1000-2000 üstündə olur. Bu nədən irəli gəlir? Bəli, təəssüf ki, artıq son günlərdə biz bu artışı görürük və bu uzun zaman öncə də, yəni biz bunu xatırladırdıq insanlara. Əgər artış bu şəkildə gedərsə, artıq biz 4 rəqəmləri də görə biləcəyik və təəssüf ki, artıq görürük. Bu nə ilə əlaqədədir? Bu sadəcə Azərbaycanla əlaqədədir. Bütün dünyada onsuz da bu dəqiqə pandemiya kulminasiya, belə deyim ki, həddini yaşayır. Hansı ki, bir çox ölkələr artıq yenidən qapanmalarla belə keçiblər. Təbii ki, havaların soyuması buna yoluxmanın artmasına bir şərait yaradır. Çünki havalar soyuduğu zaman sadəcə koronavirusla deyil, bütün respirator infeksiyalar üçün bir mümbit belə deyim, şərait yaradır. Yəni, nədir səbəb? Çünki insanlar daha çox qapalı məkanlarda üst tuturlar və havaların soyumasına əlaqədar artıq açıq havadan istifadə etmirlər. Və təbii ki, qapalı məkanlarda nə qədər çox istifadə edirsə, bir o qədər də orada İnsan təması daha da yüksək olur və insanlar arasında olan məsafə daha da minimuma inir. Təbii ki, belə olacağı təqdirə xəstə insanlardan virusun yoluxması daha da asanlaşır. Bu baxımdan deyərdim ki, bir əsas səbəb budur. Çünki bu səbəb bütün dünyada olan koronavirus yoluxmanın da artışını bununla izah etmək olar. Ancaq eyni zamanda biz bilirik ki, Azərbaycan çox şükürlər olsun ki, müharibəni qalibiyyətlə başa vurdu. Təbii ki, insanlar istər qələbə sevincini paylaşmaq məqsədi ilə, istər təbii ki, çox təəssüf olsun ki, təbii ki, bu olacaqdır, amma dəfn mərasimində insanlar bir-birlə kütləvi şəkildə bir-birlə görüşə gəlirlər. Orada istər təbrik edirlər, istər başsağlığı verirlər. Belə olacağı təqdirdə də insanlar arasında bir yaxınlaşma müşahidə olur. Bu baxımdan da əgər biz ara məsafəsini qorumuruqsa, özəlliklə belə məkanlarda onun daha çox şahidi olur ki, maska istifadə olunmur və yaxud olunursa da doğru istifadə olunmur. Təbii ki, bu cür yerlərdə virusun yayılma riski daha da yüksəkdir. Çünki bizə müraciət edən xəstələrdən biz onu gördük ki, daha çox, belə deyək ki, yas mərasimlərindən yəni ara məsafənin itməsi və maskanın taxılmaması bütün yoluxmanı bir növ demək artırır. Ən önəmlisi budur, çünki təbii ki, gigiyena qaydaları da önəmdir, amma birinci növbədə məsafə, ikinci növbədə əgər məsafə, belə deyim ki, çıxılmaz bir vəziyyət varsa, təbii ki, qapalı məkanlarına istifadə olacaqsa, bu zaman maskanı istifadə etməliyik. Çünki biz bilmirik ki, hansı insan virus daşıyır, çünki virus daşıyıb erkən dönəmdə simptomsuz ola bilər. Və yaxud ümumiyyətlə, insan bu virus xəstəliyini asimptomatik formada keçirə bilər. Bu baxımdan biz hər bir insana potensial bir virus daşıyıcısı gözü ilə baxmalıyıq və özümüzü ondan qorunmalıyıq. Və insanlar arasında son dönəmlərdə belə bir fikir yaranıb ki, virus mutasiya uğrayıb. Yəni, əvvəlki ilk vaxtlarda kimi deyil, öldürücü deyil, sadəcə yüngül keçirir bəzi insanlar. Bu da fikirdə belə bir formalaşır ki, insanlarda mutasiya uğrayıb. Sizcə mutasiya uğrayıbmı və bundan başqa, yeni simptomlar bəlkə üzə çıxıb ki, bu insanlar bunu bilmir. Bilirsiniz, virusa xas olan xarakterik simptomlar çoxdur. Yəni, bunu biz bir adamın üzərində də görə bilərik və fərqli formalarda, fərqli simptomları bir neçə adamlarda da müşahidə edə bilər. Bunlar hansılardır? Təbii ki, hərarətin yüksəlməsi, bundan başqa öskürək, təbii ki, təngi nəfəsi şikayətləri, ishal şikayəti ola bilər, əzəl ağrısı, halsızlıq, dad bilmə və iyi bilmənin itməsi kimi şikayətlər, amma bu şərt deyil ki, və baş ağrısı bəzi xəstələrdə görürük. Yəni, bu şərt deyil ki, bütün şikayətlər hamısı bir şəxsdə, bir xəstədə görünsün. Ola bilər ki, bunlardan biri, ikisi və ya daha çox fərqli-fərqli xəstələrdə, fərqli formalarda görülə bilər. İlk olaraq bu şikayətləri deyirəm.
Bundan əlavə olaraq mutasiya uğrama baxımından deyərdim ki, yəni yay dönəmində görülən xəstəliyə indikin arasında mən çox ciddi bir fərq görə bilmirəm. Çünki ağır formada insanlar da görə bilir, yüngül formada keçirə necə ki bunu yay dönəmində də görürdük. Və hətta elə cavan insanlar var ki, əvvəllər hansı ki biz daha çox kroniki xəstəliyi olan insanların daha çox ağır formada keçirəcəyini düşünürdük. Yəni təbii ki bunlar görülür, ancaq gənc insanlarda da ağır formada xeyli sayda, yəni belə vakaya görürük, rast edirik. Bu baxımdan da yəni hansı insanda virusun hansı formada keçəcəyini öncədən demək qeyri-mümkündür. Yəni insanların bəzi koronavirus xəstələri var ki, həkim məsləhət görür evdə müalicəsini. Amma bəziləri də ki, ağır vəziyyətdə olduğu üçün xəstəxanalarda müalicə alır. Bax, bu insanları çaşdıra bilirmi ki, mutasiya uğrayıb, yüngülləşib, evdə müalicə alırsa bu qorxmamalıyıq? Bilirsiniz, onsuz da bu xəstəliyə, virusa belə deyək ki, düşər olan insanlarda %80 belə deyək ki, faiz bir təxmini bir faiz ehtimalla insanlar daha da yüngül formada keçirir. Baxmayaraq ki, bu insanlar yüngül formada keçirir. Yəni xəstəliyi ağır formada keçirənlərdən də ilk başlar yüngül formada seyr edir. Yəni ilk günlər onsuz da hər bir şəxs də yüngül formada seyr edəcək. Çünki virusun simptomları hələ ilk dönəmlərdə yüngül formada keçəcək. Əgər ağırlaşmış formaya da o təxmini hesabla 7-ci, 10-cu günündə ağır formada keçirdiyini görə bilirik. Bu baxımdan istər yüngül formada keçirin, istər daha əvvəl yüngül formada keçib sonradan ağırlaşmış formaya keçən insanlarda hər bir halda istər evdə olsun, istər xəstəxanada olsun, təbii ki, bu həkim tərəfindən ilk öncə müayinə ediləcək, qərar veriləcək və yerləşdiyi yerdən asılı olmayaraq həkim nəzarətində olmalıdır və ola bilsin ki, ilk günlərdə yüngül formada keçən insan sonradan ağırlaşa bilər. Yəni bu baxımdan həkim əgər ehtiyac görərsə, təbii ki, sahə həkimi, evdə onu izləyən həkim sonradan xəstəxana yatırmaq üçün ehtiyac görərsə, təbii ki, xəstəxanaya yönləndirə bilər. Ancaq hər bir halda istər evdə olmasına asılı olmayaraq, yəni xəstə həkim nəzarətində olmalıdır. İlk günlərdə hər bir xəstə yüngül formada keçirir. Yəni klinikanın oturması üçün, yəni ağır formada keçirən insan belə müəyyən müddətdən sonra klinikası ağırlaşa bilər. Yəni biz düşünməməli ki, bu adam ilk günlərdə yüngül formada keçirirsə, daimi olaraq yüngül formada da davam edəcək. Həkim nəzarətində olmalıdır və günlük olaraq onun hərarəti ölçülməlidir, günlük olaraq onun ağciyər dinlənməlidir, saturasiya deyirik, yəni ağciyərin oksigen ehtiyatı nə qədər qəbul edib etməyəcək həkim tərəfindən bu müayinə olunmalıdır və bu baxımdan xəstənin kliniki vəziyyətinə görə qərar verilməlidir. Yoxsa ilk gündən virus pozitiv olan insanın xəstəxanaya yatış üçün göstərişi yoxdur. Doktor, bildiyim qədərilə tibbdə bir çox xəstəliklərin ilkin simptomları eynidir. Qızdırma, öskürək, baş gicəllənməsi. Bax, bu olarkən insanlar nə vaxt müraciət etməlidir və yaxud özlərini çaşdırmamalıdır nə vaxt? Az öncə dediyim kimi, onun simptomları fərqlidir, yəni çoxdur. Yəni, ilk olaraq xəstə insanla təmasda olubmu? Yəni, bu anamnez önəmlidir. Bundan əlavə, əgər hərarət varsa, ishal şikayəti varsa, baş ağrısı şikayəti ola bilər, boğaz ağrısı ola bilər, təngə nəfəsi ola bilər, iyi bilmə, dad bilmənin hissinin itməsi. Bu kimi şikayətlər olsa mütləq bir test verməlidir. Yəni, bu təbii ki, fərqli simptomlar, fərqli xəstəliklərdə də görülə bilər, amma dediyim şikayətlər varsa və özəlliklə pandemiya dönəmində ilk olaraq şübhələndiyimiz... Əsas pandemiya dönəmində bu... Bəli, ilk olaraq şübhələndiyimiz xəstəlik koronavirus infeksiyasıdır. Və son olaraq, özüm də ictimai nəqliyyatdan istifadə edən birisi kimi məni maraqlandıran sual var. İctimai nəqliyyatda səhər pik vaxtlarında deyək də, səhər və axşam vaxtlarında demək olar ki, ara məsafəsi yoxdur. Bunu bir kənara qoysaq, bu qoruyucu maskalar, tibbi maskalar var ki, bundan avtobusda cərmələr xatirinəmi, cərmədən çəkinənlərmi deyim, onlar cərmə xatirinə taxırlar. Ancaq elə taxırlar ki, onu taxmasan heç bir özəlliyi, heç bir xüsusi əhəmiyyəti yoxdur. Taxmasan daha yaxşıdır. Bax, bu insanlara buradan məsləhətiniz nə olardı? Təbii ki, ictimai nəqliyyatlar da qapalı məkan olduğuna görə və insanlar orada daha da sıx mövqədə durduqlarına görə yoxlama üçün bəlkə də əsas bir faktorlardan biridir, əsas mənbədən biridir və özəlliklə yaxın məsafədə olduğumuz zaman insanlar təbii ki, mütləqdir ki, biz maskamızı
doğru şəkildə istifadə edək. Mənə müraciət edən insanlarda da ümumiyyətlə müşahidələrim onu göstərir ki, insanlar maskanı bu nümunə üzərində də göstərə bilərəm. Məsəl üçün, maskanı bəzən çənənin altına takılır. Bəli, çox zaman... Yəni, çənə altında takılır maska. Və yaxud çox zaman baxırıq ki, insanın ağız bölgəsinə takılır və insanı danışmağa başlayanda maskanı aşağı çəkirlər ki, danışmaq istəyirlər. Yəni, bu, o zaman maskanı takmağın mənası da olur. Təbii ki. Və özəlliklə ağız və burun bölgəsini qoruyacaq şəkildə takılmalıdır. Niyə bu şəkildə takılmalıdır? Çox bəsit bir misal göstərim. Biz virusda yoluxmanı aşkar eləmək üçün burundan adi yaxma götürürük. Yəni, virus olduğu nahiyə nazofarinks bölgəsidir. Yəni, boğaz nahiyəsində götürülə bilər, burun nahiyəsində götürülə bilər. Yəni, daha çox istifadə olan burun nahiyəsidir. Yəni, virusun olduğu yer burundur. Əgər biz burnumuzu çöldə saxlayırsa, maskadan onu qorumazsa, o zaman bizim bu maskamızın çənəmizin altında və ağız bölgəsimiz sadəcə ağız bölgəsində tutmağımızın bir mənası qalmır. Yəni, biz bunlara diqqət eləmək, sadəcə biz özəlliklə ictimai nəqliyyatda öz sağlamlığımızın keşiksi deyil, eyni zamanda ictimai nəqliyyatdan istifadə edən digər sərnişinləri də nəzərə almalı və sadəcə özümüzün deyil, onların da məsuliyyətini daşıyırıq. Yəni, bu baxımdan biz əgər bu cür qayda qanunlara, hansı ki bəsit qayda qanunlardır, aylardır bunlar təkrarlanır, ancaq görünən odur ki, biz hələ də maskanı doğru istifadə edə bilmirik, ancaq peyvəndi düşünürük, amma hal-hazırda əlimizdə peyvəndi yoxdur, amma sadəcə mövcud vəziyyətdə biz əgər maskanı doğru istifadə edərsək, ara məsafəsini qoruyarsa və gigiyena qaydalarını doğru şəkildə icra etsək, o zaman biz özümüzü və ətrafdakı insanları da qoruya bilər. Əks halda gördüyünüz kimi yoluxmaları gedərək artmağı doğru davam edir və əgər diqqət etsəniz, əvvəllər faiz ehtibarı ilə günlük edilən test sayısına təxminən bir 10%-nə dənk gəlirdiniz, amma hal-hazırda bu faiz daha da yüksəkdir və günlük edilən test sayısına görə daha yüksək faizdə pozitivlik təsdiq olunur. Bu da onu göstərir ki, hələ ki bizdə kritik günlər davam edir. İndi artıq 20%-ə yaxınlaşır. Yəni, bu faiz daha da artır. Yəni, günlük edilən test sayısı nə qədər çox olarsa, bir o qədər də günlük olaraq yoluxma hallarının da sayısını aşkar edəcək. Biz özəlliklə bu ara məsafəsinə onu istəyərdim ki, biz xalqımıza çatdırım və eyni zamanda bu maskanı doğru istifadə edək. Çünki artıq maska elə bir günə gəlmişik ki, biz artıq maska bizim bir libasımıza çevrilib. Yəni, biz maskasız evdən çölə çıxmalı deyilik. Özəlliklə, əgər ara məsafəsi qorunmayan bir yerdədirsə, yəni açıq havada deyil, biz mütləq maskanı istifadə etmək və doğru istifadə etməliyik. Və maskalardan danışdınız, istərdim ki, qısaca bildirəsiniz, hansı maskalar daha çox qoruyur? Yəni, bugün şəhərdə, paytaxt küçələrində insanların istifadə etdiyi cürbəcür maskalara rast gəlinir. Yəni, hansı maska insanlar bilməlidir ki, buradan daha çox onu qoruyur? Yəni, ilk olaraq az öncə üzərində misal göstərdiyim bu cərrahi maskalardır, tibbi maskalardır. Bundan daha çox istifadə olunur və istifadəsi də daha rahatdır. Və ikinci, təbii ki, daha çox tibbi personallar onu istifadə edir. N95 maskasıdır ki, bunlar artıq xəstəxanalarda tibbi personal tərəfindən istifadə olunur, amma ümumiyyətlə, əhali üçün ən istifadəsi və qoruyuculu olan maskalar bu tibbi maskalardır. Bəzən parçadan, materialdan istifadə edirlər, amma onların hər hansı bir qoruyuculuğu yoxdur. Çünki onlar artıq virusu özündən keçirə bilir. Bu baxımda sadəcə onlar maska sadəcə görünüş xatirində olan bir maskadır. Yəni, bu sadəcə bəlkə də cərimədən qaçmaq üçün, amma biz bunu şüurlu şəkildə sadəcə cərimə üzərindən deyil, biz öz sağlamlığımızı və eyni zamanda özümüzdən də əlavə xalqımızı, millətimizin sağlamlığı üçün bu qayda qanunlara doğru şəkildə əməl etməliyik. Ona görə sadəcə tibbi maskaları doğru və ara məsafəsi doğru taxmalı və ara məsafəsinə də hər zaman diqqət etməliyik. Çox sağ olun, doktor. Belə, studiyamızın qonağı təbibin yoluxucu xəstəliklər üzrə işçi qrupunun rəhbəri infeksionist Vasif Əliyev idi. Biz onunla koronavirus infeksiyasının mənfi dinamikası və bu virusdan qorunmağın yolları haqqında danışdıq. Siz isə Real izləyin, Realda qalın.